melek o sehpalar? Mənim adım Qəmbərəm Nuraydır. Mən... Qəmbərin Nuray kim kızı? Cabir kızı. Hə, Qəmbərova, Nuray, Cabir kızı. Demək, Bakı şəhəri 307 sayılı tam orta məktəbin qabaqcıl və nümunəvi şagirdi. Bir daha səni təbrik edirik. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Həmişə vətənimizin başını uzayacaq. Buna da yüksək dərəcə layiq görəsən. Biz Çağdaş Təhsil komandası olaraq sizin haqqınızda gözəl çəkiliş etməyə gəlmişik və sizin haqqınızda inşallah çəkdiyimiz çəkilişi Çağdaş Təhsil YouTube kanalında və təhsilyenikləri.az saytində işıqlandıracağıq. Uğurlarım bol olsun. Gələcəkdə inşallah böyüyəndə hansı sənətin peşəyə sahib olmaq istəyirsən? Həkim. Həkim olmaqsın. Arzu edirik ki, gələcəkdə ən yüksək bal toplayasan, inşallah tibb universitetinə qəbul olasan və Azərbaycanımızın fəxri olasan yüksək balamız. Gözəl bala, inşallah bax həkimlik olanda inşallah ən böyük arzun nədir? Birinci kimi müayinə etmək istəyirsən? Müəllim. Müəllimin adı nədir sənin? Gülnar. Gülnar müəllimə. Bizə bu çəkilişimiz vasitəsilə Gülnar müəllimə və başdan məktəbin direktoru Samirə xanım olmaqla nə deyə bilərsən müəllimlərinə? Onlara salamlar. Onlar da sizə sənə salam deyirlər, təşəkkür edirlər. O gün olsun ki, inşallah ali məktəbə qəbul olasan, təhsil valideynlərin deyil, həm də ananın, atanın başını uca edəsən. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, vətənimizin hər zaman başını uca edəsən. Qoçaq bala, sən də qardaşdan yəqin ki. Adın nədir sənin? Məhəmmə. Sən neçə sinifdə oxuyursan? Üçüncü. Üçüncü sinifdə oxuyursan. Və sən böyüyəndə kim olmaq istəyirsən? Mən polis olmaq istəyirəm. Polis olmaq istəyirəm. Ay, maşallah. O gün olsun ki, inşallah sən də ən yüksək bal toplayasan, polis akademiyasına qəbul olasan və vətənimizin başını uca edəsən. Uğurların bol olsun, yiğit balamız. Bax, biz bilirik ki, müəllimlərlə bərabər sizin yaxşı təhsil almaq üçün, sizi yaxşı yetişdirən, sizi yaxşı vətəndaş kimi yetişdirən, təhsil verən, təlim-tərbiyə verən sizin valideynləriniz, atadır, anadır, onlara da zatımızdan sağ ol deyirik, təşəkkür edirik. Atanın adı nədir, gözəl bala? Atanın adı nədir? Cabir. Cabir? Cabir. Cabir, çox gözəl. Ananın adı nədir? Aynur. Aynur xanım. Bu da bizim çəkiliş vasitəsində anana, atana nə söz verirsən? Onları çox istəyirəm, onların ləzzətini yerə salmayacaq. Hə, çox gözəl. İnşallah o gün olsun ki, ali məktəbə qəbul olasan, bizə gələk gözəl çəkilişlər var. Təbrik edirik, uğurlarım bol olsun. Salam müəllimə. Bağışlayın, biz də narahat elədik sizi. Demək, biz Çağdaş Təhsilinin komandasındanız. Sizin bugünlərin şagirdiniz Gildəyi, Nuray balamız Gildəyi biz hal-hazırda. Qəmbərova Nuray Cabir qızı. Elə birinci sizin adınızı dedi. Deyirəm ki, deyir gələcəkdə həkim olmaq istəyirəm. Deyir gələcəkdə həkim olmaq istəyirəm. Deyirəm ki, gələcəkdə həkim olanda birinci kimi müayinə edəsiniz. Deyir ki, Gülnar xanımı deyir müayinə edəcəm. Və istəyirəm ki, siz özürə sözləriniz deyəsiniz. Aha. Qəmbərova Nuray mənim çalışqan şagirdlərimdən biridir. Öz tərbiyəsi ilə, öz savadı ilə sinifdə seçilən şagirdlərdəndir. Həm də onu deyim, çox qoçaq şagirddir, çox qoçaqdır. Yəni, ildən ilə Nurayın maliyyətləri daha da artır. Yəni, elə uşaq var ki, olduğu kimi yerində qalır. Amma Nuray elə deyil, öz çalışqanlığı ilə Nuray hər il irəliyə doğru. İnşallah. Mən inşallah ki, Nurayın gələcəkdə yüksək yerlərdə olacağına inanıram. Biz də sizə təşəkkür edirik. Sizi ki, müəllimlərlə bütün Azərbaycan Respublikası fəxr edir. Minnətdarımızı bildirir müəllimə. Çağdaş təhsil komandası olaraq o gün olsun ki, siz də əməkdar müəllim adı alasınız, tərəqqi medal alasınız. Biz də gələk sizlə bağlı gözəl çəkilişlər aparaq. Təbrik edirik müəllimə, minnətdarıq. Çox sağ olun müəllimə. Sizləri var olasınız. Təşəkkür edirik.